Ata evinin soyuq pillələrində 3-5 dəqiqə oturmaq üçün gözyaşları tökən görkəmli xeyriyyəçi, milyonçu Hacı Zeynalabdin Tağıyevin qızı Sara xanımın bugün 120 illiyi qeyd olunur. Haqsızlığın girdabında çabalayan Sara xanım 24 dekabr 1991-ci ildə 92 yaşında haqq dünyasına qovuşub. Sara Tağıyeva ağır acılı həyatı yaşayıb. Bununla belə o hər zaman mübariz qadın olub. Qohumları onu belə xatırlayır. Ən əsası bugün Sara xanımın nəvəsi və nəticəsi onun haqqında böyük sevgi və qürurla danışır. Я была взрослой, встречалась, приезжала к ней, значит, и в Баку. Мен нәнемлә görüşmək üçün Bakıya gəlirdim. Onunla birlikdə yaşayırdıq. Bakıya gələndə nənəm sənədləri götürüb onunla birlikdə gedirdik təşkilatlara, atasının adını əbədiləşdirmək üçün. Sara xanım həm də çox zəhmətkeş idi. Это говорит о том, что люди помнят её. Sara Tağıyevanın yad edilməsi insanların onu unutmadığını göstərir. Bu çox yaxşıdır. Çünki bu qadının çox ağır taleyi olub. Sara xanım həyatını atasının adının bərpa edilməsinə həsr edib. Məktublar yazırdı təşkilatlarda. Atasının xeyriyyəçilik işlərindən bəhs edirdi. Onun portretinə baxdıqda necə müstəqil, zəhmətkeş qadın olduğunu, onun xarakterini üz cizgilərindən görmək olur. O sadəcə evdə oturub uşaqlarının tərbiyəsi ilə də məşğul ola bilərdi. Amma sonuna kimi atasının adı uğrunda mübarizə apardı. Воспитывать своих детей. Но она этого не сделала. Она до последнего дня она боролась за имя своего отца. Tarixçi Fərhad Cabbarov deyir ki, Sara xanımın həyatda bir amalı var idi. O ömrünün böyük hissəsini atası Hacı Zeynalabdin Tağıyevin adının yenidən bərpa olunmasına, ona qarşı təqiblərə son qoyulmasına çalışıb. Tağıyevin vəfatından sonra o Sovet dövründəki ona qarşı təqiblər, təzyiqlər başlamışdı. Onun adı yasaq altında idi. Sara xanım ömrünün böyük hissəsini atasının adının bərpa olunmasına, onun Azərbaycan tarixində oynadığı rolun, həqiqi rolunun göstərilməsinə həsr etmişdir. Və bu yolda Sara xanım çox böyük məhrumiyyətlərə düçar olmuşdu. Onu təqib edirdilər. Çünki Tağıyevin adı o vaxt qadağa altındaydı. Sara xanım getdiyi müəssisələrdən, əksər yerlərdən onu qovurdular, işdən çıxartmışlar ona görə. Amma bu mübariz qadın ömrünün sonuna qədər həmin mübarizəni dayandırmadı. Hacı Zeynalabdin Tağıyevin qızı Sara Tağıyevanın şəxsi arxivinin böyük hissəsi 2016-cı ildə Bakıya gətirilərək ailəsi tərəfindən Milli Azərbaycan Tarix Muzeyinə hədiyə olunub. Müxtəlif təşkilatlara, qurumlara ərzələrlə, şikayətlərlə, xahişlərlə müraciət edirdi və o məktubların bir qismi bizim muzeyimizin fondlarında saxlanılır. 2016-cı ildə onun böyük bir arxivi, 3 qovluqdan ibarət arxivi Sankt-Peterburqda ki, onun oğlu tərəfindən bizim muzeyə hədiyə olunmuşdu. Biz onu gətirmişik Bakıya, hal-hazırda bizim kolleksiyamızda qorunub saxlanılır. Orada çox maraqlı yazılar, fotoşəkillər, xatirələr var. Ümumiyyətlə, Sara xanım atasının adını bərpa eləmək üçün vaxtilə Tağıyevin vəsaiti hesabına oxumuş tələbələrdən yazılar almışdı. Onun fabrikində çalışmış fəhlilərdən yazılar almışdı. Bakı sakinlərindən, kim ki Tağıyevlə təmasda olub, onlardan xatirələr almışdı və çalışırdı həmişə öz deməli atasının adını olduğu kimi təqdim eləsin cəmiyyətə. Milyonlarını xalqın yolunda sərf edən Hacı Zeynalabdin Tağıyevin qızı Sara xanım son mənzilə öz doğulduğu doğma evindən, bu muzeydən yola salınıb. Sara xanım Mərdəkanda Hacı Zeynalabdin Tağıyevin məzarı yanında dəfn edilib.